Avqustun 20-sində dövlət başçısı Şəmkir Aqroparkın logistik mərkəzinin açılışında iştirak etdi. Ümumi dəyəri 100 milyon manatdan çox olan Şəmkir Aqroparkda həyata keçirilən layihələrə İqtisadiyyat Nazirliyinin sahibkarlığa kömək milli fondu tərəfindən 22,7 milyon manat dövlətin güzəşli krediti verilib. Logistika mərkəzinin ərazisi 12,3 hektar, uzunluğu 254, eni isə 141 metrdir. İstehsal sahəsi 3,9 hektar ərazini əhatə edir. İstehsal sahəsində 200 ton məhsul qəbul edə biləcək 2 terminal, 120 ton hazır məhsulu yola sala bilən terminal mövcuddur. Şəmkir Aqroparkının logistika mərkəzində müasir avadanlıqla təchiz edilmiş laboratoriya yaradılıb. Eyni zamanda müasir soyuducu saxlama kamerası quraşdırılıb. Soyuducu depolarda meyvə və tərəvəzin növlərinə görə 25 gündən 270 günə qədər minimum itki və keyfiyyətlə saxlanılması təmin olunur. Dövlət başçısına Aqroparkın Ceyrənköl massivində yerləşən hissəsində görülən işlər barədə məlumat verildi. İri taxılçılıq, bitkiçilik və meyvəçilik təsərrüfatını özündə birləşdirən Aqroparkın ərazisində kənd təsərrüfatının inkişafına xidmət edəcək 8000 hektar torpaq sahəsinin əkin dövriyyəsinə daxil edilməsi təmin edilib. Ötən il 14 min ton şəkər çoxunduru yığılıb. Bu il isə qarğıdalı bitkisi əkilib. Ceyrənköldə salınacaq bağçılıq təsərrüfatının məhsulları təməli Prezident İlham Əliyev tərəfindən qoyulmuş Şəmkir Aqroparkının logistika mərkəzində emal ediləcək. Həmin məhsulların satışı və ixracı məhz burdan təmin olunacaq. Mərkəzdə sahibkarların ixrac əməliyyatları ilə əlaqədar prosedurları sadələşdirmək və sürətləndirmək məqsədi ilə bir pəncərə sistemi qurulub. İkinci mərhələdə ərazidə müasir istixana kompleksinin, ştirçilik, tinkçilik və intensiv bağçılıq təsərrüfatlarının, meyvə və tərəvəz emalı zavodlarının, tara istehsalı fabrikinin, agroservis satış, elmi araşdırma və innovasiyalar mərkəzlərinin və müxtəlif infrastrukturların yaradılması planlaşdırılıb.